salam əziz tamaşaçılar. Yəni bu baxışlar bildin da nə deməkdir? Hə? Və mən sizə dedim ki, bu gün nəysə. Əziz tamaşaçılar, sizləri salamlayıram. Gününüz uğurlu olsun. Tanrım Azərbaycanımızı qorusun. Dəyərli münsiflərimizi salamlayıram. Musiqiçilərimizi salamlayıram. Amma bu gün istədim ki, bu gün bizim çox dəyərli sənətkarımız, mənim əziz dostum, xalq artistimiz, mərhum sənətkarımız Sabir Əliyevin doğum günüdür. Heyf. Heyf səndən, əziz dostum, böyük sənətkar, gözəl insan, dəyərli dostum Sabir Əliyev. Heyf ki, aramızda yoxsa. Yaşasaydı bu gün onun 83 yaşı olardı. 73 ya, 73. 83 yaşında Temir Mustafayev rəhmətə getdi. 73 yaşında da bu. Allah qəni-qəni rəhmət eləsin. Ruhu qarşısında baş əyirəm. O mənim çox dəyərli bir dostum idi. Hər birinizin dəyərli dostlarınız idi. Amma nə eləmək olar? Həyat, heç kəs ölümün qarşısını keçə bilməz, ala bilməz. Əzrail gələndə gəlir. Onun qarşısını almaq qeyri-mümkündür. Sən də buyur tamaşaçılar, salamla. Salam əziz tamaşaçılar, xoş gördük. Hər birinizi Lider TV-də xoş ovqata baxırsınız. Biz izləməyə davam edin. Bəli, indi mən redaktorumuzdan xahiş etdim ki, əslində, bugün istəyirdim ki, onun haqqında çox hörmətli münsiflərimiz bir veriş edir. Amma yarışmamızın bugün yarışma günüdür. 3-cü, 5-ci günlər yarışma günü olduğu üçün 3-cü günü bir qismi oxudu iştirakçıların, bir qismi də bugün oxumalıdır ona görə. Amma dedim, qısa da olsa onun bir ifasını edək, yad edək. Gələn efirlərdə inşallah böyük sənətkarımız haqqında 2 saatlik bir efir həsr edəcəm o böyük sənətkarımıza. Hazırdır redaktorumuz. Hazırdır saat, diqqət monitora. Dağlarda maral gəzək, Amen.
bir gülüm olsa, benim de yalende bir gülüm olsa, gör necə sevinib cevlan eylerem. Terlan bakışlardan yaralı düşsem əzizim. Terlan bakışlardan aralı düşsem bülbülden ziyade fəqan eylerem, fəqan eylerem. Məcnundan ağlayıb sallasın haray, ona benimler var bu cahanda tay. Düşerse ey meleden leyli kifay azizim. Ha mele düşerse meleden ey leyli kifay. O böyle dünyalı eşkimle heyran eylerim, aman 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 Habibim. Mənim dəyəri sənətkar qardaşım, valla bugün mən efir məkanında o artisti yedən insanları sevmirəm. Baxmayaraq ki, ağlamaq, nəyəm. Amma siz ilk mahnı oxudu, amma o muğam parçasında onun elə bir ki, rəhmətli bilirdi ki, öləcəkmi, nə bilmi. Allah gəngər rəhmət eləsin. Allah onu o dünyasını versin. Çox, çox köhrəldim, tam zəhmi deyirəm. Buyurun, siz də dəyərli müsəlmanlarım. Bugün onun doğum günüdür. Sizdən də biraz danışın, mən də biraz özümə gəlim. Allah rəhmət eləsin. Dünyası cənnətli olsun. Sabir Əliyev axır günlərə qədər bərabər oldu mənimlə, bir yerdə olduq. Mən əlimdən gələn qədər ona xəstəxanada köməklik elədim. Halal xoş olsun. Ölümündən qorxurdu. Həm də çox məqamlar vardı ki, özündə saxlayırdı, demirdi. Onun paralel xəstəliyi olub, həkimə də deməyib. Həkimə deməyib ki, mənim böyrəyimdə çatışmamazlıq var, məndə başqa ciyər xəstəliyi var. Yəni, o da yaxşı cəhətdir. Ona görə yaxşı cəhətdir ki, elə adam var, birinin üstə beşini qoyub danışır. Elə adam var ki, dərdini gizlədir. İstəmir ki, qarşısındakı dostu, qohumu, tanışı, onu sevənlər yüklənsin onun dərdi ilə. Allah qəni-qəni rəhmət eləsin. Mən hər nə əlimdən gəlib eləmişəmsə halal xoş olsun. Buyur, buyur.
Siz ne tərdi? Bugün yad edirik gözəl sənətkarımızı, yəni həmkarımızı, dostumuzu, yoldaşımızı. Bilirsiniz, sənətkar üçün ən böyük xoşbəxtlik nədir? Bu günləri bizim balamız Namiq ağladı, kövrəldi. Bir adamsınsa, kiminsə gözündən yaş çıxırsa, düzdür, Cavanşir müəllim, hə, Rəhli xan? Gözdən yaş çıxar, mürək yanmasa, Allah mükəlmiş və də rəhmət eləsin. Təsəvvür edin ki, bu danışdıq, hələ mahnısı gedir, kövrəldi, elə hamımız kövrəlmişik. Yəni, belə sənətkar üçün, hər bir insan üçün böyük bir şeydir ki, sənin dalınca ağlayanın var. Və o adamın halına ki, onu yada salanda heç belə tükün tərpəmir. Deyirsən, ortaya başqa söz salırsan. Və bu günləri, əz qardaşım, bizim qardaşımız, dostumuz Sabir bəy, ruhun şad olsun, sən həmişə yad eləyəcəyib, nə qədər ki Azərbaycan xalqı var, bizim sənət sevərlərimiz var, sənətə qiymət verənlərimiz var, sən də həmişə yaşayacaqsan. Rahat uyu, onsuz da hamımızın yerimiz oradadır, haçansa sənlə görüşənə qədər, ya nəsib. Salamlayıram hər bir kəsi, doğrudan da bugün Namiq müəllim ağladı, elə bir hamımız da. Pis olduq, gözəl sənətkarımızı itirmişik, böyük sənətkarımızı. Allah Namiq kimi oğullara can sağlığı versin ki, belə sənətkarları yaşadır. Xalqın yadına sağ, o həmişə xalqın ürəyində yaşayacaq. Xalqın qəlbindədir, sənətkarların, musiqiçilərin, müğənnilərin, xanəndələrin qəlbində yaşayacaq. Ruhu şad olsun. Yəni bizim, biz bir yerdə oturan, həmişə özün qoruyan, onun kimi mən ikinci adam tanımırdım. Allahın qismətidir, yazısı bura qədərmiş. Allah yaxınlarına səbir versin, can sağlığı versin, sizlərə can sağlığı. Burada bizim liderçilərə, bizim kameraman qardaşlarımıza, Allah hamısına can sağlığı versin. Afiqin ansamblını salamlayıram, iştirakçılarımıza can sağlığı, gözəl uğurlar arzulayıram, gözəl mahnılar. Onun sağlamlığı uğrunda Ağdaş Ağayevdə xalq artistimiz çox çalışdı, əlindən gələni elədi, mən onu qeyd eləməliyəm. Allah zəhmətini halal eləsin. Bir də Həzi Namiq, sənə anadan əmdiyin süd halalın olsun. Bilirsən nəyə görə? Dost var ki, bir dəfə yad eləyər, dost var ki, iki dəfə yad eləyər, dost var, üç dəfə yad eləyər. Sən Sabir dünyasının dəyişən gündən bugünkü günə qədər hər gün onu yad eləyirsən, hər gün yad eləyirsən. Özdə bəzi tamaşaçılardan deyim, ya bəzi sənət adamlarından deyim, elə adamlar var ki, Namiq müəllimi biraz belə sözün el dilində deyəndə belə kobud ifadəsini bəyənmir. Ancaq kobud deyil. Düz deyən adamın sözü həmişə kobud qəbul olunur. Düz deyən, sözü düz danışan adamın, yaltaq olmayan insanın ifadəsi həmişə kobud qəbul olunur yaltaq adamlar tərəfindən. Düzgün adamlar tərəfindən yox. İndi həmin o Namiq müəllimdir ki, biz ağlamaq istəyirik, amma o getdi orada ağladı, özünü sakitləşdirdi, boşaltdı, gəldi. Bax, ona görə insana düzgün qiymət vermək lazımdır. Mən yenə də deyirəm, verilişin sahibi Namiq müəllimdir, production-dır. Veriliş 2 saat Namiq müəllimin ixtiyarındadır. Ancaq bu verilişin 20 dəqiqəsini dostuna həsr eləmək hər kişinin işi deyil. Allah sizə can sağ olsun. Biz də, mən deyirəm, biz də dünyamızı dəyişəndə arxayın olacaq ki, bizi yad eləyən, efirdə yad eləyəcək. Allah mürvəsəsiz. Daha Namiq mənim həmşəyə yad eləyəcək. Allah sizlərə can sağ olu versin. Bu günah bizim redaktorumuzdadır, Zabirdədir. Bir şəhm manısını vermədi onda. Elə muğamma oxudu. Çox inan Allaha, o deyir, dər bir ağlamaq, keçir könlümdən. İnanırsan nə qədər vaxt idi. Bir o dəfin olanda olur da insan bir dənə deyilər ki, kişi ağlamaz. Amma məni bugün çox pis təsir elədi. Allah rəhmət eləsin, Allah dünyasını versin. Allah sizlərə can sağ olu versin. Reklamlardan sonra buradayıq dostlar, reklamlar. Bir daha yeni qoşulan tamaşaçıları salamlayırıq dostlar. Kövrəldim, içimdən gəldi. Allah yenə rəhmət eləsin. Doğum günüdür. Həmişə yad edəcəyik. Necə ki, mən Namiq Fəradoğlu sağam. Hər zaman o böyük sənətkarları yad edəcəm. Bir gələn efirlərin birində bir Temir əmi haqqında da bir veriş edər. İnşallah o da bizim dəyərəmimiz idi. Allah ona da gələn rəhmət eləsin. Dostlar, sənin uzun yarışmamızı başladıq biz. Keçən dəfə başladıq. Üçüncü günü. Üçüncü günü başladıq. 15 iştirakçımız oxudu.
edirik və növbət dəfə 16-cı iştirakçımızdan başlayacaq. 10 dəfə də var və vaxtı mən uzatdım ki, Əsmə xanım, istedad olan insanlar müraciət edə bilərlər, qoşulsunlar. Saz, gəlsin əlaqə nömrələriniz dostlar. Bir dəqiqə WhatsApp vasitəsilə sadəcə ifanızı atın, gözəl səsiniz varsa, gözəl şey deməyiniz varsa, hansısa bir aləti bazarsa müraciət edib qoşula bilərsiniz. Beləliklə 16 nömrəli iştirakçımız kimdir? 16 nömrəli iştirakçımız Süleymanzadə Sevinç və iştirakçılarımıza səs vermək istəyərkən iştirakçılarımızın adını deyil, onların nömrəsini, misal üçün 16 nömrəli Süleymanzadə Sevinç isə 16 yazıb bir səs üçün 82-70-ə, 10 səs üçün 92-70-ə və 20 səs üçün 95-70-ə SMS göndərə bilərsiniz. Azizel nömrəsindən dəstək ola bilərsiniz. İndi gəlsin bizim 16 nömrəli iştirakçımız Süleymanzadə Sevinç. Şalıdır, qızımız şalıdır və dünən aşıq telli borca elə sənin aşığına zəhvurdu ki, Namiq, bəs Rahab müəllim də deyir, çox istəyirəm, salamlayıram, deyir, çox istəyirəm o kişinin xətini, deyirəm, hər birimiz çox istəyirəm. Zamanşı müəllim də, Rəhlə xanım da deyir, biz məzimizdir, ürəyimizdir, təbii ki. Sən uğurlar arz edirəm, telliyə deyirəm, telli, maşallah, telin pullar yığır sumqanı. Birdən gəlir Cavaşın müəllim oturur, bir də həmiş xoşu gəlir, şot verməyə. Sumqanın ağzını açır, məşallah. Bir, indi bilməm, evdə pul qalır, qalmır, hamısını belə çıxadır, belə. Sənan da baxır, deyir ki, oy, sənan da, pulu görən kimi sənan da sırası deyir ki, xəngəl havaq yeri, xəngəl havaq yeri, nə olub, Allah evindirsin, xəngəl, xəngəl. İndi telli dəmişə deyir ki, gəl xəngəl qonaqlıq verirsəm sizə. Buyur qızım. İlk öncə müsiflərimizi salamlayıram. Sizə təşəkkürümü bildirəm. Mənə dəstək olun. Gözəl qızımız. Vasif Temirzadəyə öz təşəkkürümü bildirirəm. Kimdir o? Vasif Temirzadə. Kimdir Vasif Temirzadə? Müğənni. Hə, sizə dəstək olur. Bəli. Sən dedi ki, ora çıxan kimi mənim adımı çək, hə? Elə dedi. Yaxşı, eybi yox. Eybi yoxdur qızım. Nə oxuyasın? Şuşalı dağlar. Bəs nə oxumalısan? Şuşalı olasan, Allah bizim Ali Başkomandanımıza can sağlığı versin. Allah bizim rəşadətli Azərbaycan ordusunu qorusun. Allah qazilərimizə rəhmət eləsin. Əskərlərimizə can sağlığı. Nə xoş ki, qazilərimizə can sağlığı versin. Qazilərimizə Allah can sağlığı versin. Əskərlərimizə Allah qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Zabir ilə qulağım deyilə hündürdən deyilin ki, elə bir ki, dünya dağılıb. Nə olub? Nə xoş bizə ki, biz gedib Şuşanı görəcəyik, oranı ziyarət edəcəyik, orada verişlər edəcəyik, o minalarda zaten təmizlənsin. Dəyəri münsiflərimizlə, xoş ovqatla gedib orada gözəl verişlər çəkəcəyik, inşallah. Buyur əzim. Şuşan dağları. Şuşanın dağları. Rahat oxuya bilərsiniz. Meydan sənindir, gəl meydan əzim. Şuşanın dağları, başı duman.
uğurlar sevin, sizin biraz da daha üzerinde yaxşı işlə, daha da güzel işlə ki, çünkü iyi ki efirdi. İlk defa olmuşsan efir məkanlarında? Vay, uğurlar, uğurlar əzim. Daha güzel oxu ki, çünkü bizim çok hürmətli müsiflərimiz yarışmanın hansı ki düelə çıxanda sizlərə xal verəcəklər. 50 xal, 50 xal, 50 xal, 150 xal. Belə. Kimə söz verək indi? İndi isə söz veririk Zabir Tovuzlu. Zabir Tovuzlu. Qarmon Fatimiz buyursun səniyə. Gel görüm. Ver görüm mikrofonu. Tovuzun az kəndi? Buyurun. Hamınızı salamlayıram. Tovuzun Sarıtalı kəndi. Əli Çaçınlı. Sarıtalı salamlar olsun. Orada mənim dostlarım çoxdur. Orada bir neçə dəfə verişənliyində olmuşuq. Sarıtalı Tovuzun gözəl bir mənzərəli bir yerdir. Orada bir dostum var mənim Füzili. Sarıtalı'dan. Ümumiyyətlə, bütün Tovuzlara ve Azərbaycanımızın her güşəsinə eşq olsun. Salamlar olsun. Müsiflərimizi de salamlayıram. Üstadım Atıq müəllimə de teşekkür ederim. Salamlayıram. Üstad Afiq müəllim, yaxşı öyrətmisən? Təzə gəl. Yaxşı, yaxşı sala bilməzsə, sənin gündəliyinə ki yazırsam. Ha. Özü de bilsən necə ki, quyruqlu ki. Buyur, buyur dinləyək. Buyur. Buyur əzim. Biraz çevik olur. Əsgərdə olmuşsan? Bir hiss olunur. Hiss olunur, hiss olunur. Təmiz adamları çox istəyirəm də. Bax göz açıq etiraf etdi ki, yox. Əskərlikdə olsaydı belə çevik olardı da. Əskərlikdə olan insan vayendir, strogu. Buyur. Maşallah, gözəl, gözəl, uğurlar, uğurlar, gördün bir dənə də qəşək, Zabil Tovuzlu, uğurlar, Zabil, Zabil, uğurlar. Dərsə maşallah, məncə gözəl ifilədi. İyi keyfədir də, təbii ki olur. Bugün mənim bir təbrikim var, mənim çox bir dəyəri dostum var, dövlət qulluğuna işə düzəlib, Raul dostumuz, Gədəbəylidir, amma Tovuza bir gözəl bir işə düzəlib, onu bu iş münasibəti ilə uğurlar arz edirəm. Sən bizə, Raul, sən bizim dəyəri dostumuzsan, sən atanın, ananı salamlayıram. Ailəlikcə oturub bizə baxırlar. Və dəyəri dostlarımız, Surxay qardaşımız, Oktay qardaşımız, Xasay müəllim, Altay müəllim, Fərhad müəllim. Dəyəri dostlar, hər kəs səni təbrik edir. Sən çörək. Uğurlar arz edirəm işində, işin xeyirli olsun, uğurlu olsun. Raul qardaşımız Allah sənə sağlıq versin. Gədəbəyə qucaq dolusu salamlar göndərək. Ömər Səfəroğlu. Xaçmazlı. Şərəf oğlu gəl. Buyurun. Gəl, gəl qardaş gəl. Hoş gəlmişsən. Buyur mikrofonu götür. Xaçmaza da qucaq dolusu salamlar göndərək. İlk növbədə bütün Azərbaycan xalqını salamlayıram mən. Əleyhissalam. Bütün iştirakçıları da salamlayıram. Onlara bol şanslar arzu edirəm və sizə dərin təşəkkürümü bildirirəm ki, belə bir gözəl bir layihə yaratmışsınız biz iştirakçılar üçün və dəyərli münsifləri salamlayıram. Onlara da təşəkkürümü bildirirəm. Mən gözəl bir
mahnı bəstələmişəm. Sözləri də, ifası da, musiqisi də özümə məxsusdur. Əsgərlərimizə, Azərbaycanımıza. Bəli, zəfərli ordumuza həsr eləmişəm o musiqini. Eşq olsun. Təşəkkürümü bildirəm. Uğurlarım bol olsun. Çox sağ olun. Belə ifalarından həmişə yazdır gəl. Çünki vətənpərvər ifalar olanda bizim də daha çox, münsiflərin də bizim də ürəyimiz asılır. Çünki vətənpərvər ifalar olanda daha gözəldir. Çox sağ olun. Ver, götür o birisi mikrofonu. Gəl meydan əzizim. Dinləyək. Xasımıza da salamlar göndərək. Gedirik biz vuruşmağa, yurdumuzu qorumağa, canımız feda torpağa, hey Azərbaycan ana yurdum. Gedirik zəfər çalmağa, doğma yurdum Qarabağa, Şuşaya bayraq sancmağa, hey Azərbaycan ana yurdum. Doğmasan əziz sən vətən, Şərəfim sən, şöhrətim sən, sənə qurbandı canı vətən, sən namusum, qeyrətim sən, doğmasan əziz sən vətən, şərəfim sən, şöhrətim sən, sənə qurbandı can vətən, sən namusum, qeyrətim sən. Şöhrətim sən, sənə qurbandı can vətən, sən namusum, qeyrətim sən, doğmasan əziz sən vətən, şərəfim sən, şöhrətim sən, sənə qurbandı can vətən, sən namusum, qeyrətim sən. Şöhrətim sən, sənə qurbandı can vətən, sən namusum, qeyrətim sən, doğmasan əziz sən vətən, şərəfim sən, şöhrətim sən, sənə qurbandı can vətən, sən namusum, qeyrətim sən. Sən namusum, qeyrətim sən. Sən namusum, qeyrətim sən. Ömər, təşəkkür əzizim. Şərəfli bir mahnı oxudun. Şərəf oğlu və şərəfli bir ifa etdin vətənimizə aid. Şərəfli oğullarımız üçün. Xaçmaza salam göndərirəm. Xaçmaza qucaq dolusu salamlar. Buyur. Təşəkkür edirəm. Var ol əzizim. Mən bizim çox hörmətli
dəyərli müsiflərimiz Rahab müəllim, mənim əziz dostum Cavanşir müəllim, gözəl xanım, qatın, səhnəmizi. Bu xanım belə olmaq lazımdır. Əziz sənətçilər, müğənnilərimiz, götürün, göstərin o xanımı. Bak, görün, baş təpədən dırnağa abırlı, ismətli, səhnəyə çıxanda belə çıxın. Belə bir belə olmaq lazımdır. Yoxsa yeniki müğənnilər var, başlayırlar ki, burasını açıq qoyurlar, orada orasını açıq qoyurlar, nə bilim də üzüstürəm tamaşaçılardan. Yəni, güya ki, bunlar bu formada seçiləcəksiniz. Yox, etməyin, onları etməyin. Sənətinizlə gündəmdə olun. Gedirsiniz, nə bilim, silikonlarla, milikonlarla, dodaqları belə şişirdirsiniz, nə bilim, nə qayırsınız, nə ilə. Ola, baxır, ətim tökülür. Bu İnstagramı bağlasalar nə yaxşı olar, hə? Valla yaxşı olar, bu Facebook, İnstagram. Gedirlər, elə bir şeylər edirlər ki, Allah, mən TikTok var, nədir? Ətim tökülür. Kezələ mən Sadiq mənə daşdı, sonra dedim, Sadiq, bağlı onu xayiş edirəm. Ona girəndə səblərim tökülür. Bu nə körlənir, bu kimə lazımdır? Biz hara gedirik bunlarla? Belə şeylər etməyi, abur olmaq lazımdır, ismətli olmaq lazımdır. İndi bir gözəl burada bir gitara ifaçısı var, gitaranın. Bəh, bəh, bəh. Nüsrət Qusarlı. Bəli, tamamilə doğrudur. Elə gözəl gitara ifa edir ki, elə gözəl ifa edir, gözəl gitaranı ifa edir ki, Cavanşir müəllim, çox gözəl. Elman Namazoğlunu tanıyırsınız, da virtuosuz da. Allah Rəhmiş müəllimə can sağlığı versin. Gitar adı gələndə birinci Rəhmiş müəllim, Rəhman müəllim. Ondan sonra var da bir çox insanlar var ki, Allah Novfələ də rəhmət eləsin dostumuz idi da. Bir çox kitara ifaçıları var. Yəni, Meyti var, Bərdəli, o da yaxşı kitara ifaçısıdır. Rafiq var kitara, o da gözəl. Mahmud var, bəli. Bir çoxları var. Amma bu gəncimiz, bu sarı balası, kimi yolla ifa edirsən? Ver mikrofonu gətirəsin. Bu da gözəl ifa edir. Çox gözəldir. Bu, özünə ustadda Elman Namazoğlunu bilir, onun yollarından. Buradan bütün tamaşaçılarınızı salayım. Can qardaş, Lizgi qardaş, xoş gəlin sən. Sağ olun. Sizə dərin təşəkkürümü bildirirəm. Münsiflərimizi də salamıyorum. Quba, Qusar, Xaçmaz, bütün Azərbaycandan dəstək istəyirəm. Eşq olsun sənə. Qubamıza da, Xaçmaza da, Azərbaycanımızın hər bir güşəsində. Azərbaycanımızda nə ki yaşayan hansı ki millətlər var da, mən deyərdim, kəməsizin Ləzgi də var, Avar da var, Talış da var, din hamısına can sağlıq. Onların hamısı bizimdir, hamısı bizim qardaşlarımızdır, bazılarımızdır. Eşq olsun bütün Azərbaycanımıza. İndi mən istərdim ki, sən nə ifədəsən? Hind manısı, Mitxun Çakrabotidən gəlsin, yaxşı, dinləyək. Thank you.
Hala. Bir daha koşa da çal. Bir daha koşa da vur. Koşa vur. Vur. Da bu udanı keçək, udanı vur görüm. Alqışlayaq. Adlarınız zəhmət olmasa. Qoşa Nağarada Əhməd müəllim, müəllim demək olar ki, peşəkardır. Eşq olsun Əhməd müəllim. Xoş gəlmisiniz. Nağarada Asif və Udanikdə Məqsəd dostumuz. Eşq olsun. Bax, həqiqi mənada ansamblın vuran ürəyi nədir? Ritim. Siz də bir-bir hamısını dinlədirsiniz. Çox sağ olun vallahi. Sağ ol Rəhlə xanım. Təbii ki biz dəyər verirsiniz, doğrudan da. Təbii ki, musiqiçilər, Rəhlə xanım danışır, onu çəkin. Zəhmət olmasa, siz necədir? Bu, mən hər evdə deyirəm ki, ay müğənnilər, ay gözəl sənətkarlarımız, siz öndəsiniz. Biraz da gəncləri də, bu musiqiçilər də, bu arxa planda bunlar çox əziyyət çəkirlər. Çox, çox. İkinizə də eşq olsun. Afiq başda olmağına hamısına, can sağ olun. Təşəkkürümü bildirəm. Bizim gəncimiz necə idi? Getdi Hindistanı gəzdir, abi müəllim. Valla. Çox gözəl, onu mən dinləmişdim, çox xoşuma gəlmişdi, uğurlar arzulayıram. Nüsrət, sən istedadlısan, sən akustik gitaranı da, strun gitaranı da hamısını yerləşdirmişsən o gitarıya. Onu hər adam bacarmır. Çünki nəyə görə, bildin də nə deyirəm mən. Neçə yaşın var Nüsrət sənin? Akortlar... Neçə yaşın var? 16 yaşda maşallah olsun. Yəni bu, Allah ki bu... 60 yaşında gitar və gitar. Bəli, o akortlar ki eləyirdin, onlar strun gitarıya aiddir. Yəni... birbaşa. Çox Namiq müəllim çox istedadlıdır. Çox, çox. Şey, mən istedad olmaz bu verişimizdə qonaq gəlmişdi. Bacının adı nədir? Zafina. Qardaş bacı gəlmişlər Ram müəllim, Zavaş müəllim, Rəhlə xanım. Çox xoşum gəldi. Bunu dedim ki, bir dəfə sən efirə çıxmaqla tanınmazsan. Gəl sən yarışmağa qoşu, Zavaş müəllim, Rəhlə xanım, Ram müəllim, qoy gözəl sənətkarlarımız da səni görsün. Və geniş formada ictimaiyyət, xalqımız səni tanısın ki, belə bir istedad var. Çox istedad uşaqdır. Ona gələcəyə deyək ki, əla. Uğurlar azam mən bala. Şirin bala var idi kitara vəzsədə bizim yarışmada. İndi bəyə o da yazır, salamlayır Şirin bala. Səni də salamlayıram. O da bizim kanalın lideri. Balalar çıxır da bir. Şirin balalar. Reklamlar dostlar, reklamlardan sonra buradayıq. Lider dəyişməyin, lidere baxın. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Həyat Orucuzadə 2. Əmra Aranlı 3. Qismət Kəlbəcərli 4. Vüsal Maştağalı 5. Məleykə Təmriverdiyeva 6. Fərid Fəryad 7. Sarif Qazaxlı 8. Fəridə Mirzeyeva 9. Əli Cəllabadlı 10. Gülnur Məmmədli 11. Elcan Talış 12. Eltaz Şahverdiyev 13. Orxan Vaqifoğlu 14. Səməd Lerikli 15. Elman Məmmədov 16. Sevinç Süleymanzadə 17. Zabil Tovuzlu 18. Ömər Xaçmazlı 19. Nüsrət Qusarlı 20. Əmirxan Daşkəsənli 21. Yağud Dağlar qızı 22. Baxşəli Kamiloğlu 23. Nurlan Məmmədov 24. Murad Qazakov 25. Surxay Astaralı Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8270-ə 1 səs, 9270-ə 10 səs, 9570-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. Reklam arası zəklər var, müslülər, sizləri salamlayırlar. Sabir müəllimin ifasına görə, səsləndiyimizə görə hər kəs Allahdan rəhmət diləyir. Gənclərə hər kəs uğurlar arz edir. Hamısı gözəldir. Gitara ifasını çox bəyəndilər. Hər kəsi şuşalı yazırlar, hər kəsi uğurlar arz edirlər. Ergiz Əliyev bizim xanəndəmiz yazmışdır, uğurlar arz edir tələbəsinə və dəyərli müslülərimizi də salamlayır. İndi mənim təşəkkürlərim var. Onu deyim dostlar, bizim doktor İlqar Alışov Dəmiryol Xəstəxanasında çalışır.
çok güzel həkimimizdir. Mədəm bağırsaq həkimidir. Keçən dəfə bunun pasiyentlərdən bir uşağı aparıblar bunun yanında. Mədəsində bağırsağında bunun hansı ki qəpik qalıb. Uşaqdır da bilmir axı qəpik. Amma bizim o dəyəri doktorumuz, peşəkar doktorumuz Allah sana sağlığı versin. Onu hasantlıqla müalicə elətdi və o qəpik çıxartdı uşağın qarnından mı deyim, bağırsağından deyim, mədəsindən mi deyim. Bax, ona görə təşəkkürümü bildirən bizim dəyəri doktorumuza. Siz də müraciət edə bilərsiniz. 050-250-15-16-012-499-499 nümrəsinə zəng vura bilərsiniz. Dəmir yolu xəstəxanasında çalışır bizim doktorumuz. Təşəkkürüm var Brilliant Xalça Yuma Mərkəzinə. Amma o xalça yuma şirkətinin müdürünü deyəsəm mən onu hər gün, bir gün efirdə deyəcəm ki, bir də oraya getməsinlər. Ödəniş etmir. Onun gündəlinə ki yazacağım mən. Hə, ödəniş etmir. Deyim xalça gelsin orada yusunlar, yoxsa yumasınlar? Yusunlar. Elə deyir ki, Namıq müəllimə dayılıq elə. Nə dayılıq, Allahım üçün, mənim özümə dayılıq eləni lazımdır. Elə toy yox, bir şey yox, elə deyir ki, şirkəti qaldırdı Namıq müəllim, batıb gedirik. Deyir efirdə deyəndə müştərilər gəlir. 012-408-04 belə reklamı, yəni özünü yaxşı aparmısan, ha, yəni. Yoxsa qiymət qaldıracaq, 1.50 yox. Axşam gəl gör müəllimi. Görməsən, vəziyyətin pis olacaq da, indi bilirsən də deyirəm. Brilliant Xalça Yuma 050-077-099-ın 350-04-22 Vüqar. Dedim sən, amma bugün... Gümüş qoyar, bunlar da brilliant qoyublar. Nəzər al, ha, nəzər al ki... Bana Namıq müəllim səni qaldırıb, bir də gördün, indirdi oradan. Bir də gördün, heç müştərilər gəlmədi. Yəni, gəlib görmək lazımdır, Vüqar. Dedim sənə, işini bil. Kimə söz verək? Hə, sözü veririk Əmirxan Daşkəsənliyə. Gəl görəm, Əmirxan Daşkəsənliyə. Şehri də görəm. Səndə qaldı ana yurdum, neçə bahar dəyə qurdum. Cavanlığımı başa vurdum, dözəmirəm ağla dağlar. Çox gəzmişdim yaylaqları, duruna gözlü bulaqları. Qartal gəzən oylaqları, gəzən miramaqla dağlar. Pərzalıyam yandım oda, allı özü çatsın da da. Ömür gedir qaça-qaça, çatan miramaqla dağlar. Yaxşı, buyur. Bir deyif elə, qısa da bir deyif elə. Bura qoy, bura qoy. Düz, təzə şəkə. Onu vurmanda yarımçı qalır mahnı. Bir də nənənə deyilən, biraz o kənddə maşallah camış, mal qoyun, biraz təsərrüfatı yaxşıdır bilirlər. Bunu aparsın, ekvalazer qoydursun. Ekvalazersiz səsi yaxşı çıxmır. Yaxşı, uğurlar, get. Hürəy var da, mənim indi bir tələbəm var. Keçən dəfə tələbəmi gördünüz də. Sadiq Göyçəli neynədir? Hə, Zamanşı məlumatı ona dədə deyirdi. Yarışma çempion oldu. İndi digər bir tələbəm var, Dərya Toğuzdur. Bəh, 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 bəh. İndi onu da qoşasam. Sazı götürür, aldı görək nə deyirdi. Falan kəs, aşıq ələskər belə getdi. Peşəkar əsl aşıq. Maşallah, inan Allah. Hər dərsə bir mahnı öyrənir. Bu da mənə zövq verir. Əziz dostlar, mən keçən dəfə yarışmamızı başladım, üçüncü gün oxudular və vaxtı uzatdım ki, yenə qoşulmaq istəyənlər qoşula bilərlər. Gözəl
Səsi olan müğənnilərimiz, musiqiçilərimiz, aşıqlarımız, skripka, gitara, qarmon, nağara fərq etməz. Gözəl istedad olan gənclərimiz, yaş həddi yoxdur burada. Bak görürsünüz, iştirakçı var burada. 14 yaşı var, iştirakçı var, 40 yaşı var, 50 yaşı var. Fərq etmir. Tanınmaq, efirə çıxmaq, gözəl sənət göstərmək heç sabah gec deyir. Ha, Rahab müəllim, Canış müəllim. Rəhəl xanım, elə deyil, elə deyil. Bəzi insanlar var ki, 60 yaşı var, heç efirə çıxa bilmir. Amma necə gözəl onda oxumaqlar var. Zeynəb xanlarova bir də söz işlətmişdir, istedad olan torpağın altında da qızıl kimi parlayıb çıxacaq. Bəli. Buyursun da. İndi bir gözəl bir xanım da gəlir. Xanım, xatın bir xanımdır. Hə, dağlar qızıdır, Laçınlı balasıdır. Yox, elə dağlar qızı deyir. Buyurun. Buyurun. Efir məkanlarına çıxıb at çıxır. Amma gözəl oxumağı var. Dedim xanım, burada Həlimə dağlar qızını gördünüz də, o bir xanımlardır. Həlimə 3 dəfə bizim yarışmağa qoşuldu. Onun fərq etmir ki, sənin 70 yaşın var, 30 yaşın var. Yəni, sizə demirəm, amma əsas odur, efirə çıxanda sənət göstərmək lazımdır. Təbii ki, bilirlər ki, Cavanşir müəllim kimdir, Rahab müəllim kimdir, Əhlə xanım kimdir, Namıq Fəradoğlu kimdir. Tamaşası bunun hamısını seçə bilir. Tamaşasılar hər şeyi görə bilir. Nə oxuyasınız bugün? Belə mikrofona danışmaq lazımdır. Gedir, səs gedir. Buyur tamaşasılar, salamlayın. Salamlayıram bütün Azərbaycan xalqına. Sizə öz təşəkkürümü bildirirəm. Allah köməyiniz olsun. Belə gözəl veriş açmışsınız. Biz də gəlib iştirak edirik. Gözəl münsiflər heyətini salamlayıram. Belə sənətkarlarımız hamısın. Allah razı olsun sizdən. Mən ölüm, fikir verirsiniz bu xanımın abırına, ismətinə, danışanda da. Belə Azərbaycanımızın gözəl xanımları var. Eşq olsun. Kameramanda nə olub sizə? Nə görürsünüz? Nə olub? Nəsə xoşunuza gəlir, kimə bax görürsünüz, bala? Deyin, biz də gülək, tabi, biraz dərdli qəmləyəm, bugün dostum, bugün yoxdur aramızda, mən də biraz dərdli qəmləyəm. Nəsə gülməli bir şey varsa, deyin, mən də gülüm, biraz ürəyim açsın. Buyurun, nə oxuyasınız? Mahur üstündə, ver, o bizim mikrofonu ver də, bala, sən ki, burada aparıcısan, deyinən ki, bu mikrofon danışmaq üçündür, xanım iki dəfə defirdə də həyəcanlıdır. Deyinən də, elə dırzan, elə görürsən, nə olur? Təmənnayət gülüm verəm yolunda nəqd canım var Təmənnayət gülüm verəm yolunda nəqd canım var Əgər bülbül deyəsəm Ondan artıq min fəqanım bayar Eşkinden, elacım kız sen ey gül, benim tehce gümanım.
Təşəkkür Yaqut xanım, təşəkkür. Musiqiçilərinizə çox sağ olun. Təşəkkür, amma biraz çevik olmaq lazımdır, qoçaq olmaq lazımdır. Tənbəl insanları mən sevmirəm, çevik. Ceyran keçdi, bir gül at. Sonra yüzünü at, nə mənası var? Biraz qoçaq olmaq lazımdır. Yaxşı əzim, çünki gözəl oxuyursunuz, amma biraz elə bir ki, nəsə utanırsınız, sıxılırsınız. Niyə belə? İnşallah, yaxşı olar. Uğur arz edirəm sizə, var olun. Var olun, əzim, var olun. Kimə söz verə indi? Hə, indi bir gözəl bir... Bala gəlir bura, yaraşıqlı bir iqit. Gəl bura əzim, gəl buradan gəl, burayına gəl. Baxşəli Kamiloğlu. Baxşəli bizim çox istedadlı bir tələbəmizdir. Çox istedadlı bir iqitdir. Və Heydər Əliyev Fondunun da bir çox tədbirlərində iştirak edib. Muğam hansı ki bir çox ölkələrə gedib, iştirak edib. Çox istedadlı bir balamızdır. Mən şəkillərində baxdım ki, Allah bizim... Vitsi prezidentimiz Mehriban xanıma can sağlığı versin. Bilirsiniz ki, hər zaman bizim muğamlarımıza yüksək səviyyədə dəyər verib. Aşıq sənəti, muğam sənəti itib batmışdı. Tam səmimi deyirəm də, amma o Mehriban xanımın sayəsində Allah qorusun Mehriban xanımımızı, cana prezidentimiz Allah qorusun. Didiyə TV-nin rəhbərinə də Allah can sağlığı versin. Aşıq sənəti, muğam sənəti artıq dünyanın hər bir yerində təbliğ olunur. O da kimin sayəsində? Çox hörmətli Mehriban xanımın. Bax, bizim bu gəncimiz də təqdim edim sizlərə kim? Baxşəli Kamiloğlu. Müəllimin adı nədir? Şaiq müəllim. Şaiq müəllim də sağ olsun. Ağdam musiqi məktəbində müəllimdir. İstedadlı bir müəllimdir. Və bir qarmon ifası da var. Oranın məktəb direktorun adı nədir? Günəli müəllimə. Yox, yox. Ağdam musiqi məktəbinin direktorun adı nədir xanım? Xətayə müəllimə. Xətayə müəllimə. Xətayə müəlliməni də salamlayırıq. Var olsun. Bizə məsləhət gördü ki, bax, bir istedadlı bir gənc var. Bizim verişimizdə də olmuşdur. Mən səni dərhal verişimizə dəvət elədim. Buyur, tamaşaçıları salamla. İlk öncə Namiq müəllim, sizi salamlayıram. Burada eləşən müsiflərimizi, musiqiçilərimizi, televiziya qarşısında eləşən tamaşaçılarımızı salamlayıram. Xətayə müəlliməni salamlayıram. Uzara salamlar. Uzardan sən? Bəli. Ay, mənim ana körüm də. Biləcəriyə salamlar. Eşq olsun, əzizim. İndi reklamlar deyək. Nəyin vaxtı dəsmə? Reklamların reklamlardan sonra bir yerdəyik. Reklamısı sənin düşmənin olsun. Biraz aktiv ol. Reklamlar, reklamlardan sonra bizim yaraşıqlı bir balamızın, onun səsini dinləyəcək. Mən biləm ki, hər kəsin xoşuna gələcək. Reklamlar, dostlar. Miqren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Miqren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gecə formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız miqren var. Dediyim ki, miqrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarının müalicə mərkəzindədir. ZOP xəstəliyi də çox geniş yayılmış xəstəlikdir. Özünü müxtəlif formalarda göstərir, istər düyünlü ZOP, difuz, toksiki ZOP və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ ZOP xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii sularla müalicə möhtəşəmdir. Ürək, damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii sularla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa. Bakı Dəmir Yol Xəstəxanasında qastroenteroloq, gipatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayənəsi ilə mədə 12 barmaq varsa kidavosuna baxırıq və həmçinində yoğun varsa bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anestezologiya ilə ağrısız müayənə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəli biz poparipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdən sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahə əməliyyatə müdaxilə etməyə ehtiyac olur. Şöbədə öd, kisə, mədə altı və qaraciyər xəstəlikləri hepatit B və S müayinə və müalicə olunur. Digər toksiki hepatitlərdə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik. Thank you.
Sağ ol balam. Sağ ol. Sən məni kövlətdin. Bu mənim ən çox sevdiyim mahnıdır. Allah şahid Əl-Əkbər və Əbdülkərimova rəhmət eləsin qəni-qəni. Bizim nə böyük bəstəkarlarımız olub. Təsəvvür edin ki, bu mahnını oxumayan xanəndə xanəndə deyil. Tamam elə razı. Yaxşı oxumayan. Bala, sənə uğurlar arzulayıram. Səsində fikir verdiniz. Səhnə duruşu, maşallah, hər şey. Maşallah, hazırsan. Yəni ki, inşallah gələcək. Həm də ki, sənin səsində standartlıq yoxdur. Özümə məxsus bir gözəl bir kişi səsin var. Müəllimə sağ olsun. Şahid sağ olsun müəllimə də. Uğurlar arzulayıram. Müəllimə. Şahid, təşəkkür. Mənim üzərində çox əziyyət olur. Can, sən də belə ədəbli bir oğlansan da uğurlar əlsin. Sən də sağ ol ki, dəyər verirsən. Uğurlar səni. Bax, dostlar, Seyid İlham var. Seyid İlham var, bizim dostumuz var, Füzürlü balası. İlham salamlayır sizləri, Cavanşı müəllim. Salamlayır. Şir Məhməd müəllim dostumuz sizləri salamlayır. Sonra kimlər? Mənim tələbəm Ziyanın nənəsi salamlayır sizləri. Sona nənə, ailə üzvlərindən oturub sizləri salamlayır. Bir çox insanlar var, təbii ki, hamısının adını çəkə bilmirəm. Var olun. Bir liderə baxın, burada evlənmədən, boşanmadan yoxdur. Burada ancaq sənətdən danışırıq. Sənət, sənət. Sənətin varsa gəl bura. Gəl meydana, gəl lider TV. Aşıq Namik sizləri xalqa tanıdacaq. Sənətin yoxsa ötür evdə, get maldan, qoyundan, nə bilim, təsərrüfatla məşğul ol. O da gözəldir. Yəni adam qoyundan məşğul ola bilir. O da çətindir. Amma çıxıb bu sənəti, bu səhnəni ləkələməyin. Bax belə necə gözəl oxudu, hə? Maşallah. Gözəl. Belə oxumaq lazımdır. Oxuya bilmirsən, get başqa işlə məşğul ol. Ansambl, bəli, ansambl eşq olsun. Alqışdaq, Afiq qardaşımız başda olmaqla dəyərli musiqiçilərimizi. Və ən xüsusda mənim dostum, Hudanıq ifaçısı Məqsəd dostumuzu və müəllim. Əhməd müəllim. Bunlar qonaqlardır. Xahiş edirəm. Onların ikisini də bir yaxından göstər kameraman. Çünki bugün qonaqdılar. Vur görün bir dənə qardaş ora bir vur. Vur səsi gəlsin onun.
Bəli. Udarnik, udarnik. Bəli. Reklamlar. Gözəl. Gözəl idi. İndi kimə söz verək? Məmmədov Nurlan Vüsaloğlu. Kimdir? Hə, Nurlan dostumuz da gözəl saz ifa edir. Amma sazı yanında deyil. Kameran qarşısından keçir o üzə, keçir bu üzə. Bunu mən gündəliyinə böyük bir... Nə yazım? Sual işarəsi. Yazım, yazmayayım. Mənim distasyonumu ver, qonunları ifa eləsin. Bəyək deyək ki, Namıq müəllim, hələ ki kasıb oğlanam, distasyonu almağa imkanım yoxdur. Olar mı ki, sənin distasyonunu ifa edin, dün boşdur. Nə olar ki, hə, əsmə. Dən şeyir öyrənmə sən, hə? Bir bənddə görüm. Hə, bir bənddə görüm. Saz ifasından sonra deyərim. Yox, indi sazdan birgə deyim də. Yox, sazsız de. Hazırlaşana qədər də görüm. Yox, tam. Of, of, Allah, Allah, sən mənə səbir edin. Al, balam, demirsən şeyir öyrənmişəm, de görüm. Tam əzbər bilmirəm, axı. Tam əzbər bilmirsən. Ben niyə bayaqdan deyirsən ki, Namıq müəllim bilirəm. De, üzündən de, yaxşı. Gərək ki, hamısını deyəm də o zaman. Yaxşı, de, buyur. Bu mikrofonu deməyəcəm də yəqin. Gözləyin. Tek görüm, tek görüm. Allah sizə səbir versin təbii ki. Allah mənə səbir versin. Üçün. Buyur, buyur əzim. Musiqisiz? Musiqim. Afik Bəkə. Müşahid elə. Aha. Nəhayət ki. Şey deyəndə kövrəlləm, yəni olsa yaxşı, üzülürsən. Yaxşı, de, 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 de. Böyle səs ver də. Alıb gəncliyimi zaman qocaldıb. Eyləyib qəddini kaman qocaldıb, səni aylar illər yaman qocaldıb, ömrünün baharı dönüb burana, saçların nə yaman ağar bana. Qırışlar alnına yol çəkib üzə, gözünün nurunu vermisən bizə, kaş yaza biləydim yaşını yüzə, başın ağrıyanda dönüm loğmana, saçların nə yaman ağarıb, ana. Qucağın əbədi cənnətim ola, adına söz qoşmaq sənətim ola, sənə can verməyə qüvvətim ola, sənsiz ömrüm, günüm dönər virana, saçların nə yaman ağarıb, ana. Düşüb sorağına çoxdan gəzirəm, hər dərdi sağaldan loğman gəzirəm, Gireyli bəylərəm, dərman gəzirəm. Elə bir dərman ki, Namiq, ruh versin cana. Saçların nə yaman ağar bana. Allah bütün anaları can sağlığı versin. Mənim anamın saçlarda ağdı. İnşallah ki, o saçların rəngli günlərini nəsib eləsin Allah ya. Can, can. Əla, alqışda Əsmə xanımın. Ötürəm bütün analarını əllərlə. Hamı səmmi deyirəm, gəl bura. Aparcılığı hələ öyrənirsən, amma şey deməyin, o çox bədii qiraətçilər var, ha, onların çoxuna yaxşı deyirsən. Tam səmmi deyirəm. O da nədən irəli gəlir, Kəlbəcərlisən də, əmin qızı, dağlar qızsan, gözəl şey deyirin. Şəmşir yurduna, ona görə. Dədə Şəmşir, Allah rəhmət eləsin. Allah Qəmbər müəllimə can sağlığı versin. Hə, onlara da, yəni, buradan salamlayıram. Cavid Qurbanovu salamlayıram. Yəni, onların mənim ailəmə çox əziyyəti keçibdir. Allah can sağlığı versin, var olsunlar. Sağ olsunlar. Təbii ki, Aşıq Şəmşir ocağı böyük bir ocaqdır. Allah Qəmbər müəllimə can sağlığı versin. Dəyəri ziyalımız, dəyəri el aqsaqqalı deyir ki, namər sənin qulluğunda qul olar. Öz işi düzəlib bitənə kimi. İrişə-irişə üzünə gülər. İrişə-irişə üzünə gülər, ha. Əli bir tərəfə yetənə kimi. Əli bir tərəfə yetiş, tanımaz səni. Allah sənə rəhmət eləsin, ustad. Gör, nə yazmışsan, hey? Dostunu tanımaz nadan sərsəri. Nadan nə bilir, dost nə deməkdir? Dostunu tanımaz nadan sərsəri, bu ellər sözüdür nə vaxtdan bəri. Qoy sellər aparsın nanəcifləri, bax dalınca gözdən itənə kimi. Bax, hey, birdən geri qaydar. Şehir çoxdur, axırıcı bəndə deyir ki, Şəmşir gərək mərd ocağın qalasın. Kişi mərdin ocağını qalıyar da. Şəmşir gərək mərd ocağın qalasın, hər kəs çəkər öz dilinin balasını. Deyir, dilini saxlayır, dilini kəsərlər. Ona görə deyir ki, Şəmşir gərək mərd ocağın qalasın, hər kəs çəkər öz dilinin balasını. Qoy səni şir yisin, şir parçalasın, tülkü kölgəsində yatana kimi. Əgər dədə Şəmşir adı gəldisə, bunu mən deməsəydim, günah olardı. Allah dədə Şəmşir rəhmət eləsin, onun balalarına da can sağlığı. Qəmbər müəllimə və nəvələrinə, nəticələrinə Allah qorusun. Sən də çox gözəl şey dedin, çox bəyəndim. Uğurlar. Sükanı belə saxla. Verin mikrofonu görək bizim bu gəncimiz.
Nurlan Vusaloğlu. Məmmədov Nurlan Vusaloğlu. Salam Namiq müəllim, ilk öncə sizi və musiqiçiləri, sonra isə musiqiçiləri salamlayıram və bizi buradan izləyənlərə təşəkkür edirəm. Büyüm oğlu Pərvin başlamaqla bütün qohumları salamlayıram və hər birindən dəstək gözləyirəm. Ne ifədəsən? Baş sarter. Onun adını xahiş edirəm. İfədən də deyin ki, Gədəbəyin himi. Çünki Gədəbəydə bizim toylarda bir 30 dənə baş sarter oxuyurlar. 3 saatlik, 4 saatlik toyda hamı deyir baş sarter. Valla, tam səmimi deyirəm. Rəhra xanım da bizim Gədəbəy toylarında olub bilir. Sizin özünüz də olmuşsunuz. Ağa müəllim, necəsiniz? Bir nəsə kövrəldiniz. Dinleyek. Yaxşı. Get sazın daşını dəyiş, o birisi digər iştirakçı gəlsin, xışıltı var. Get sazın daşını. Murad Kazımov. Murad Kazakov. Gel görək. Murad bizim əziz dostumuz. Ergiz müəllimin tələbəsidir. Ergiz mənim dəyərli dostumdur, xanəndəmiz. Buyur sən də tamaşaçıları salamla. Sakitcilə rəyət edin. Kesin ora, sadiq, apar səhnənin arxasında sazın daşını deyək. Gəlin burada. Burada danışırsın, səsiniz başıma düşür. İlk öncə Naik müəllim, sizi təşəkkür edirəm. Münsiflər heyrətini salamlayıram, ansamblı salamlayıram. Televizor qarşısında əyləşən tamaşaçılara salamlayıram. Gözəl xanəndə, gözəl insan Elgiz müəllim salamlayıram. Müəllimin, ustadım. Bəli. Və mən hamdan, bərdəlilərdən, laçınlardan dəstək olmanı xahiş edirəm. Dostun oldu bərdəli, tez gedərsən irəli. Eşq olsun bərdəlilərə. De görüm, baba məni çox istəyir. Babanın adı nədir, mən bildiyimə görə? Qabil müəllim. Qabil baba. Öpürəm səni. Deyib ki, özü də babası deyib ki... Həmişə sizin verilişiniz. Həmişə bizim verilişimizə baxar, Rəhlə xanım. Deyib buna, deyib ki, get bir neçə verilişlər deyib, amma Kütürə Namiqin verilişinə baxırıq. Həqiqətən, ha, reytinglərdə birinciyik biz, lider TV-də xoşu. Bu hələ, hətta gün oldu, gör axşam etsək nə olarıq. Axşam prosu bizə sərf eləmir. Toylar başlayır, Cavaşır müəllimin işi var, Rahim müəllimin işi var, Rəhlə xanımın musiqisinin. Gün orta vaxtı bir dənə, səni deyirlər, ay Afiq. Hamı bizə baxır. Nə oxuyasan? Mehriban olaq. Mehriban olaq. Çalışaq da kameramanlar. Kollektiv. Həmişə nə eləmək lazımdır? Nə dedin sən? Neyinim? Ben sana deyirəm ki, biraz qoçaq ol, biraz dilbaş ol, çevik ol. İstəyirəm ki, yetişəsən, yetişəsən belə qəşə şey deməyin gözəldir. Sizin yanınızdayım, sizə yetişəcəm de inşallah. İnşallah. Ona görə mənim atam deyir ki, ağladan yanında otur, güldürə yanında oturma. Doğru deyib. Salamlayırıq buradan da. Meydan sənindir, buyur. Thank you.
Uğrar Murat Kazakov. Uğrar əzizim, ədəfli bir gəncimizdir, balamızdır. Biraz da üzərində işdə daha yaxşı olar. Ha, müsiflərimiz? Mənim balam, özümü eşit həmişə. Yaxşı, özümün daxili dəmimi verir. Yəni ki, bizim sənətkarlarımız var burada. Yəni, öz dəmimi verir ki, nəyin ki, o notdan xaricə çıxmasın. Yaxşı, mənim balam, yoxsa səsin gözəldir. Öz ədəbli bir şəxs. Gözəl bəstəkarımız Şəfiq Axundovanın. Bəli, sözləri də Bəxtər Vahabzadənin. Yəni, bunlar həmişə qeyd edərsiniz. Əsərdir bu, illər öncə yazılmış və bugün də səslənir. Sənin kimi cavanın, uşağın səsindən, dilindən, avazını eşitmək nə xoşdur. Sağ ol. Uğurlar. Təşəkkür, təşəkkür. Kimə söz verək? Digər iştirakçımız Surxay Məmmədov. Yox, yox, hələ bizim Nurlan. Nurlan, gəl. Nurlan, bəyək sazın daşı ölmüşdü, ona görə səni istəmədim ki, efirdə. Sənə şərait yaratdım ki, sazın daşını dəyiş. Sadiq Masallı da sağ olsun ki, sənə sazının daşını verdi ki, ifə edəsən. Buyur. Sən... Boşluq var, eynəsə. O sazı ifə edə bilərsən. Buyurun, yaxşı. Sən get sazı dəyiş, bala. Bilmirəm, sənə buyurun olur. Surxay Məmmədov, buyursun. Sən deyəsən, nəsə, buyurun sazında nəsə göz dəyib sən, nəsə bilmirəm. Surxay, nə oxuyasın? Sevgidə kim uduzdu, kim uddu? Sevgidə kim uduzdu, kim... Allah məhəbbət kazımına rəhmət eləsin, gözəl oxuydu. Bu sevgidə kim uddu, bəh-bəh, oxumaq ayrı idi də. Buyur. Mən bilinə bu müsirləri salamlayıram, musiqiçiləri salamlayıram və ekran qarşısında ələşən tamaşaçıları və bütün Cənub bölgəsindən dəstək edirəm. Cənub sanasına gəlmirsən? Lənkəran? Astaradan. Astara, bu canım Astara, eşq olsun. Mənim orada bir Elnur dostum var. Hər həftədə bir dəfə Rəhlə xanım, pay çox olsun, göndərir mənə mandalin, apilsin, nə bilim, belə, deyirəm, abla, neyinirəm mən, deyir ki, yox, Namıq müəllim, sağ olsun, bax, belə, sən nə gətirmişsən? Gəlirdin, heç olmasa, hərə bir dənə Lənkəranın limonundan gətirərdin, simvolik olaraq gətirərdin ki, bir də Lənkəran çayından bir, ağzımız dada gələrdi, da. Zarafat edirəm, buyur, buyur əzim, buyur. Lənkərana salamlar. Cənub Azərbaycanımızın cənub zonasıdır ora. Ora salamlar olsun. Lənkəran, Astara, Masallı, Lerik. Kim o dostum, kim o
İstəyirəm, əgər imkan olarsam, bu mahnının musiqisi aramızdan vaxtsız gedən bir sənətkar dostumuzdur, Razim Paşayev. Allah ona qəni qəni rəhmət eləsin. Sözləri də ki, bizim xalq şairimiz Məmməd Arazın oğlum. Bir var ki, hər hansı, ümumiyyətlə, heç kəsə ixtiyarı yoxdur ki, mahnını təhrif eləsin sözlərini. Cavansan, uşaqsan, orada qalacaq yox. Niyə uçdu bu qalacaq, bilmirəm. Sonra ki, axırda da ki, istəyərmi, odacaq, bilmirəm. Yəni, budur. YouTube var da ki, baxın, öyrənin də, düz öyrənin də. Bunu xahiş edirəm. Çünki ruhlarına bizim sənətlərdir, incitmək olmaz. Bəli, uğurlar. Uğurlar yaxşı öyrən. İlk efirdə, amma yaxşı öyrən. Həyacan ver, görək səsi gəlməli iştirakçılar kimlərdir? Saz bildim, sazın nəsə bəxti bugün? Gətirmədi. Murad Kazakov. SMS səs faizləri zəif olan iştirakçılar. Fəridə Qarmon ifadçısı, Mirzəyev. Zabir Tozlu. Fərid Fəryat. Orxan Vaqifoğlu, Surxay Astaralı, Səmət Lerikli, Əli Cəllabatlı, Küldür Məmmətli, Nurlan Məmmətli, Ömər Şərəfoğlu. Bax, bu iştirakçılar. SMS-iniz azdır. Düyələ düşmək təhlükəniz var. Qoy, mən təşəkkürlərimi edim. Bizim təşəkkürlərimiz var. Zob xəstələri. Kimə müraciət etməlidir? Ancaq Seyfəddin Əsədə. Seyfəddin Əsədə. Dünyada miqrel xəstəliyinin müalicəsi gəlsin də, doktorun nümrəsi gəlsin, dostlar. Dünyada yeganə həkimdir ki, bu miqrel xəstəliyini sağal. Müalicəsi bizim dəyəri doktorumuzda var. Seyfəddin Əsəddə var. Əgər bizim əməkdaşlar tez onun nümrəsini verə bilsə. Bəli, Seyfəddin doktora müraciət edə bilərsiniz. 070-236-11-11. Dünən bizim Dədə Süleyman salamlayırdı sizləri. Allah can sağlığı versin Dədə Süleymana. Hətta Dədə Süleyman dedi ki, mənim övladımda da boğazında bir zob var. Dedim ki, get Seyfəddin doktorun yanına. Mən onları calaşdırdım, söz yaxşı mənasında, sizin mənasında. Danışdılar, inşallah tezliklə yaqın ki, onun balası da sağalar. Allah bütün xəstələrə şafa versin, həkimlərimizə can sağlığı. Və bir dostumuz da var. Yeganə insandır ki, yırtıq, bel yırtıqı, qirica deyirlər də el arasında, onu müalicə edir. O da təbii yollarla, tam səmimi deyirəm. Allah can sağlığı versin. Qəbələdən dostumuzdur, o da çox peşəkar, təbii sullarla bir çox insanları. Mən yalandan kimsə tərifləmirəm. Görürsünüz, nəsə olanda deyirəm efirdən birbaşa. Natiq Mirzəliyev, loğmanımız 070-335-90-15. Gündə bir 50 dəfə zəhvurlar Seyfəddin doktorundan bu nümrəsini istəyirlər. Allah sizləri sağlasın. Efirdə gedir də zəhvurun. 070-335-90-15 və 050 ilə neçədir? 398-40-37 nümrəsində zəhvura bilərsiniz. Zəhvura bilərsiniz bizim loğmanımıza. Hər kəs bizim dostlarımızdır burada. Zamanşir müəllim, Rahul müəllim, Rəhlə xanım, Əsma. Dostlar, gözəl səsi olan müğənnilərimiz müraciət edə bilərsiniz bizə. Mən yarışmanı başladım və vaxtı uzatdım. Əsas odur ki, yaxşı oxuyanlar. Bax, gördünüz, bəx, bizim bu balamız necə gözəl oxudu? Bəxşəli. Bəxşəli necə gözəl? Digərlər, hamısı yaxşı oxudular. Yəni, içində amma təbii ki, zəifləri də var. Onlar da biraz neynəsinlər, öyrənsinlər. Gəl, aşıq, gəl. Aşıq yox, saz ifadçısı. Oxumağın var? Lal aşıqsa. Yəni, oxumağına lal aşıq deyirlər. Sol ifadçısıdır. Uğurlar arz edirəm sənə. Arz edirəm ki, atalar üçətindir. Heç olmasın, üçüncüdə sazının səsi gəlsin. Buyur.
Bir müəllim kimi, bir pedagog kimi, bir saz sənətinin bütün incəliklərini bir insan kimi. Yəni saz nədir, mən bilirəm. Sazın başı nəyə, dayağı nədir, bilirsən? Müəllimin öyrədib sənə sazın başı nədir, dayağı nədir? Ha, yaxşı bildim. Hələ bunu çox aşıqların çoxu bilmir. Bu bir element. Mən deyərəm onu gələn həftə. Sazın başı baş divanidir, sonu da müxəmməsdir. Baş divani ilə başlayırsan, müxəmməsdir. Amma sən çox gözəl ifa edirsən. Çox. Yəni, müəllimlə sorsarsan, deyərsən ki, kimdir bilmirəm. Deyə, Namıq müəllim dedi ki, başını da dedim ifa edən. Yəni, çox gözəl virtuoz ifasısan. 5 plus, Sadiqin sazı da gözəl idi. Müsfər, sizə təşəkkürümü bildirirəm. Musiqizlər, təşəkkürümü bildirirəm. İştirakçılar, SMS-iniz yox idi. SMS-iniz yox idi, biləsiniz. Çox azdır SMS-ləriniz. Amma sizlərə bir daha şans verirəm ki, gələn həftənin 3-cü günü, hər bir iştirakçı, Bakıda olanlar təbii ki, kim gəlmək istəyirsə, bir daha da şans verirəm, bir də oxuyun. Sonra da bunu heç bir layihə rəhbəri etməcək. Ha, bunu sizlər üçün edirəm ki, bir daha özünüzü göstərin. Neyinim, Cavanşı müəllim? Yetimlər, yetim özüm də yetiməm, amma çalışıram ki, dəstək olun. Ağır yolları keçmişsən də, bilirsən ki, şans vermək lazımdır. O barədə yetim deyiləm. Maşallah. Pul baxımdan yetiməmi? Sən ulduzun 13 yarışmasında istedadlar çoxdur, gözəldir. Bir də Həci Namik, elə öz adımdan da, buradakı iştirakçılar adından da qonşu kanalda çalışan Nanə Ağamaliyevan bu gün ad gündür. Onu da təbrik edək. Təbrik edirik biz də. Əz qızımızı, bacımızı təbrik edək. Bugün anadan olan bütün insanların ad günü mübarək olsun. Bir də ki, bu əl tutmaq sənin alnına yazılıb, sən qaçanmayasın bu işdən. Sən bu işin içindəsən. Sən bu köməkliyi eləməlisən. Nə qədər canım var, o qədər. Allah sənə qorusun. Var olun. Kimi bəyəndiniz? Qısa, vaxtımız azdır. Hamısı gözəldir. Axırda, bax bu oğlan. Saz ifadçısı. Bir də Baxşəli canımı alır. Nurlan. Baxşəli, o xanımın da ifası xoşuma gəldi. Xanım ifadçı deyil, sənətkədə. Sonra bu gələn balam, şeydir, qardaşımız da yaxşıdır, çox gözəldir. Yəni, yaxşıdırlar, yaxşıdırlar. Allah uğurlarını bol eləsin. Bizim də başımız uca olsun. Təşəkkürümü bildirəm. 30 saniyə vaxtımız var. Mən də baldızımın bu günləri, nəvəsi, günəşin ad günüdür. Onu da təbrik edirəm. Biz də təbrik edirik. Qısa Rəhlə xanım, 30 saniyə vaxtımız var. Yaqut xanımdır, Baxşəlidir, Nüsrət Qusarlı, gitara çox gözəldir. Bəli, Nüsrət gözəl ifa elədi. Nurlan. Təşəkkürümü bildirəm, var olun, öpürəm sizləri. Bir daha şans verdim sizə, gələn iştirakçılar, gələn həftə gəlib oxuyarsınız. Və ən çox iştirakçıların içində Nüsrətə səs gəlir. Nüsrət, sən təbrik edirəm, Nüsrət kitara, sən lidersən, lider iştirakçımızsan. İştirakçılar içində bir-iki nəfər vardır, çox səs gələn, onlardan biri Nüsrət idi. Təbrik edirik, münsiflər, təşəkkürümü bildirəm. Musiqçilər, Afiq, var ol, əzim, təşəkkürümü bildirəm. Sonunda isə əskər marşı ilə sağ olaşaq. Tanrım əskərlərimizi qorusun.